Mən sənə söz verirəm ki, sənin özünə görə mən sənə səs verəcəm. Ha, də çox sağ ol. Bacılarım özləri bilər, amma mən sənə söz verirəm. Doğru. Əvvəl, amma əsas ümumiyyətlə hamı gəlsin seçkiyə, bizim üçün o da vacibdir. 5 ildir ki, iqtisadçı ekspert kimi işləyən Toğrul Vəliyev vaxt ayırıb hər gün yüzə yaxın sakinlə görüşür. Onların suallarını cavablandırır. Deydim buranı. Toğrul, fevralın 9-unda keçiriləcək parlament seçkilərinə 23 saylı Nəsimi Səbai Seçki Dairəsi, Kubinka adlanan ərazidən qeydə alınmış 11 namizəddən biridir. Mənim üçün əsas və vacib, yəni ölkəni dəyişdirən vacib bir məqam seçkilərdir. Yəni bizim digər mübarizə üsullarımızdan istifadə etmək məhdudiyyətlərimiz var. Xeyrax məhdudiyyətlərimiz var. Hökumət bizə imkan vermir. Yəni bizim hüququmuz var ki, onu bizim əlimizdən götürməyib hələ bu seçkidir. Və bu seçki vasitəsilə fikrimcə biz nəyisi dəyişdirə bilərik. Bu dəfə mən gedəcəm seçkiyə. Kubinka sakinləri yaşadıkları şəraitdən narazıdırlar. Bəzilərinin isə seçkiyə inamı qalmayıb. Toğrul deyir ki, insanlarla görüşmək onları seçkiyə həvəsləndirir. Dostu, bizə nədir? İnanmıyorum. Ben heç dedim mən də. Mənim üçün 57 yaşım. Hara gedirəm, işə götürmürlər, yaşın çoxdur. Hara gedirəm, götürmürlər, aforum tənəmürlər, yaşın çoxdur. Biz odur ki, bizim bu şəraitimizi düzəltsin hökumət, prezidentimiz bizə kömək etsin. Uca artıq, inanırsınız, bir əsrdən keçib bu evlərin yaşı da. Ha, bizi çətindir. Necə deyim, müasir tələbatlara uyğun gəlmir bu həyətlər. Bir dənə Kubinka qalıb da belə baxanda. Kişiliri, amma deputat mən bu 30 ildir də burada gəlirəm. 32 doğulmuş, artıq 31 yaşım. Deputat mənim üçün burada heç nə eləməyib. Bir çox insanların, misal üçün, inamı ölüb seçkiyə, deyir ki, 26 ildir seçkiyə getmirəm, yəni 30 ildir seçkiyə getmirəm. Və onun insanlarla söhbət edirsən və onlarla danışanda nəticədə inandırırsan onları seçkiyə gəlmək və inandıranda və onlara söz verəndə ki, bəli, biz seçkiyə gələrik, bu dəfə cəhd edərik cəmiyyətimizi dəyişmək, bu sənə çox motivasiya verir. Baxmayaraq ki, uzun müddət aparır o, 15-30 dəqiqə söhbət edirsən. Amma nəticəsi yaxşı olduğuna bu başqa motivasiya verir ki, gələcək davam edək bu görüşləri, gərək başqalarla da söhbət edir onları da və ola bilər ki, gələcəkdə Azərbaycanı nəsə dəyişir bilərik biz. Buklet və plakatların paylanıb yapışdırılmasında Toğrula dostları kömək edir. O, təbliğat təşviqat vasitələrini öz maliyyəsi ilə edir. Mən müəyyən dövr ərzində yığdığım vəsaitləri çox da böyük vəsait deyil, yəni açıq da deyə bilərəm, 500 manat ayıra bilmişəm yəni bu işlərə və çalışırıq biz tanışlarla, dostlarla, müxtəlif nəşriyyətdə işləyən tanışlarla ən ucuz olan, mümkün olan, yəni keyfiyyətli və ucuz təqdim olunan xidmətlərdən istifadə edirik və çalışırıq məhz bu vəsaitlər hesabına təbliğat təşkilat materialımızı yayaq. Seçki günü Toğrula veriləcək səsləri onun 54 nəfərdən ibarət könüllü müşahidəçi komandası qoruyacaq. Toğrul deyir ki, Mərkəzi Seçki Komissiyasının seçicilərlə görüşmək üçün verdiyi rəsmi müddət ona kampaniyasını aparmağa kifayət etmir. Bəzi sakinlər isə heç bir namizədlə görüşmədiklərini vurğuluyurlar. Azərbaycanın qanunvericiliyə görə təbliğat çox az müddətdə keçirilir, 22 gün ümumi, yanvarın 17-sindən başlayır və fevralın 8-i, səhər saat 8-i təbliğat bitməlidir. Təəssüflər olsun, bu çox az müddətdir. Misal üçün, biz hesablamışıq ki, bu müddətdə mən ən yaxşı halda 7-9 min seçici ilə görüşmə imkanım olacaq, ondan çox seçici əhatə edə bilməyəcəm. Baxmayaraq ki, dairəmdə 35 min insan yaşayır, 35 min seçici. Misal üçün, biz seçicilərlə görüş keçirmək istəyirik, amma təəssüflər olsun ki, bu yalnız 2 yerdə mümkündür. Açıq və qapalı MSK tərəfindən təsdiqlənmiş. Misal, 10 il əvvəl belə yerlərin sayı 10-lar qaydı bir dairə çərçivəsi. Amma indi yalnız 2 yerdir və bu 2 yerdə müxtəlif yerlərdə yerləşir ki, insanlar gələ bilmirlər ora. Və bizim fikrimiz ən az qanunverici dəyişsədir və MSK öz funksiyalarını normal yerinə yetirsəkdir, bizdə daha çox ərazi olacaqdir və seçilən daha tez-tez görüşə biləcəkdir. Yəni, Toğrulla bərabər digər namizədlərə də inzibati əngəllər yaradılır. Komandasının yapışdırdığı posterləri onlar bir gün sonra gəlib yerində tapmırlar. Dünən məlum olub ki, sahə müvəkkili gedib bir neçə özəl yerlərdən bizim posterlərimizi çıxardı qeyri-qanuni olaraq. Çünki razılıqla biz onları yerləşdirmişdik orada. Bizə adətən deyirlər ki, insanlar Azərbaycan çox apolitikdir. Amma misal üçün, bu Kubinkada biz gezirik, görürük ki, insanlar əslən maraqlanırlar siyasətlə. Bəzi
bilirlər kim nədir, hardandır, bilirlər ki, namizədlər kimlərdir hətta. Bir çox halı çox təəccüblü olur. Gezirsən, insana deyirsən ki, onlar artıq tanıyırlar, bəli, stenddə görmüşük, ya bukletdə oxumuşuq və s. Yəni, insana nəyəsə maraqlanırlar. Görürsünüz məni, görürsünüz, suallar verirsiniz, cavablandırıram o sualları və... Gəl səs verirəm. Çox sağ olun. Minnətdarıq sizə. Amma o təsir